Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram, xoş gördük. Mən Fədəcə Vahişəm. Bu günlər sizinlə MİQVE sertifikasiya mərhələsində düşə biləcək 2025-ci ilə uyğun olaraq kurikulum sualına baxacağıq. Sual həm Instagram səhifəmizdə, həm də ki WhatsApp qruplarımızda, Telegram səhifəmizdə paylaşılmışdı. Odur ki, gəlin bir yerdə işləyək siz müəllimlər. Və mən izah etməmişdən öncə hər birinizdən çox xahiş edirəm. Bizi zəhmət olmasa həm YouTube kanalında, həm Instagram səhifəsində, həm də TikTok səhifəsində izləməyi unutmayın və videonu bəyənib paylaşsaq çox sevinərəm və kanalımıza abunə ola bilərsiniz. Demək, əziz müəllimlər, sual pedaqoji tələblə bağlı idi. Gəlin, baxaq. Ailə müəllimə bugün şagirdlərə Azərbaycan dilində isimləri öyrətdi. Daha sonra evə tapşırıq verir ki, şagirdlər daha yaxşı başa düşsün. Yəni, daha yaxşı dərk etsin deyə tapşırıq verir. Növbəti dərs isə başqa bir dərs keçib yenə tapşırıq verir. Bir müddət sonra baxır ki, şagirdlərin nəticələri zəifdir. Sizcə Anirə müəllimə hansı pedaqoji tələbi pozubdur? Gəlin baxaq. Anirə müəllimə bugünləri dərsi keçdi isimləri. Tapşırıq verdisə, demək Anirə müəllimə neynədi buranı? Tam şəkildə qurdu. Tamlıq etdi, bəli, tamlıq yaratdı. Amma daha sonra yenə də başqa bir mövzu keçib, tapşırıqları verib və bir müddət sonra baxır ki, şagirdlərin nəticələri tam deyil. Çünki Anirə müəllimə hər dərsi keçdikdən sonra tapşırıq verərkən səhvlərin üzərində işləməli idi, şagirdlərin başa düşmədiyi istiqamətdə işləməli idi, onların nəticələrini təhlil etməli idi və baxmalı idi. Əgər şagirdin başa düşmədiyi bir hissə varsa, onu izah etməlidir və şagirdlər üçün düzgün bir öyrənmə prosesi həyata keçirməli idi. Amma müəllim yenə də növbəti dəfə dərsi keçir və tapşırıq verir və bir müddətdən sonra baxır ki, nəticələri zəifdir. Demək, müəllim nə etməyibdir? Şagirdin inkişafını izləməyibdir, nailiyyətini izləməyibdir, nailiyyətini təhlil etməyib və təhlil etmədiyi üçün də artıq nəticə nədir? Zəifdir. Burada nə pozulmuş olacaq? Əlbəttə ki, inkişaf yönümlü prinsipi, çünki müəllim şagirdləri inkişafa aparmayıbdır. Tapşırıq vermək, öyrətmək əsas deyil. Şagirdin səhvlərini, başa düşmədiklərini nə etməli idi? İzah edib inkişafa aparmalı idi. Cavab nə olacaq? İnkişaf yönümlülük. Bu şəkildə izahlar daima YouTube kanalımızda Fərəcüv Akademi, TikTok səhifəmizdə və bizim Instagram səhifəmizdə paylaşılır və qeyd etmək istəyirəm ki, hal-hazırda yanvar qruplarımıza qeydiyyat başlayıbdır. İstəyən şəxslər növbəti qrupumuz, yanvar qrupumuza qoşula bilərsiniz. Qoşulmaq üçün 050 nömrəni qeyd edirəm. Hər kəs qeyd edə bilər özündə, müəllimlər. 050, bircə dəqiqə. 050 566 0061 nömrəsinə əlaqə saxlayaraq qeydiyyatdan keçə bilərsiniz. Qeyd etmək istəyirəm, həm MİQ, həm sertifikasiya müəllimləri məhz qrupumuza qoşula bilərsiniz. Bundan əlavə olaraq qeyd etmək istəyirəm ki, bizim kanalda daim olaraq sizlər üçün yeni məlumatlar, yeni videolar, yeni testlər paylaşılacaq. Məhz gözünüz bizim kanalımızda olsun. Hər birinizə uğurlar arzulayıram.